Salam, mətbəximə hoş geldiniz. Bugün çiyələk mürəbbəsi hazırlayıram və sizə göstərmək istəyirəm ki, mən necə hazırlayıram. Buyurun, baxın. Əvvəlcə çiyələyi yaxşıca yuyuram. Yarım saat suda saxlayıram. Bol suda sonra yuyuram. Və yarpaqlarını təmizləyirəm. Əzilməmiş çiyələyi götürürəm həmişə. Belə bir-bir hər birini təmizləyirəm. Onu da sizə deyim ki, burada 1 kilogram çiyələyi var. Özüm az miqdarda hazırlayıb sizə göstərmək istəyirəm. İndi bu 1 kilogram çiyələyə 1 kilogram da şəkər tozu əlavə edirəm. Və suyunu bırakana kadar saxlayıram. Çiyələk artık suyunu bıraktı. İndi en güclü odda kaynadıram. Bax beləcə. 5 dəqiqə kaynayır. O saatte ocağı söndürürüm. Ve biraz ilıq olmağını gözləyirəm. Bu işləmi 3 dəfə edirəm. Hər dəfə də 5 dəqiqə çox güclü qaynadıram. Gördüyünüz kimi su da əlavə etmədim. Mən heç bir meyvəyə, heyvadan başqa heç bir meyvəyə su əlavə etmirəm. Onu da qeyd edim. Bax beləcə fırladaraq üstünü kəfini də yığıram. Də qeyd edim ki, qaynamağa başlayandan 5 dəqiqə hesablayın, 5 dəqiqə qaynasın. Yenə də ocağı söndürün. 3 dəfə bunu edirəm. Ona görə bunu etmək istəyirəm ki, şirə meyvənin tam içinə də girə bilsin. Artıq mürəbbəm hazırdır. İndi üstünün kəfini tamam təmizləyirəm. Yığıram. Onu da deyim sizə ki, mürəbbə qaynayarkən yanından çəkilməyin. Çünki mənim başıma gəlib bir dəfə belə mürəbbəm hamısı daşıb, axıb, yerə tökülüb. Gördüyünüz kimi mürəbbəm yenə dediyim kimi hazırdır. Görün nə gözəl, dən-dən. Heç biri də əzilmədi. Suyunda görürsünüz. İsti olduğu üçün belə axır, axıcıdır. Amma soyuyandan sonra biraz da bərkiyəcək. Meyvələrin rəngi, suyunun rəngi çox gözəldir. Rənginin belə gözəl qalmağında əsas rolu burada çox güclü odda qaynamağıdır. Gördüyünüz kimi doğrudan da çox gözəl mürəbbə alındım. Hər kəsin bir mürəbbə bişirmə metodu var. Mən də belə hazırlayıram. Ona görə də bunu sizə göstərmək istədim. Həmişə olduğu kimi kanalımda çox asan reseptlərlə sizlə bölüşürəm. Əgər siz də bu videoların davamını görmək istəyirsinizsə, asan reseptlərlə tanış olmaq istəyirsinizsə, kanalımı irəli getmək üçün siz də videolarımı dostlarınızla paylaşın ki, geniş baxıcı kütləsinə gelib çata bilsin. Yəni, videolarımın daha çox izləyicisi olsun. İndi çiyələk sezonu hələ davam edir. Ona görə də bu reseptlə sizlə paylaşıram. Daha çox çiyələkli sezon meyvələri ilə videolarım olacaq. Bir videonun da sonuna geldik, aziz dostlarım, izleyicilerim. Allah süfrelerinizi hemşe bol ruzi ve bereketli etsin inşallah. Sona kadar izlediğiniz için size çok teşekkür ederim. Sağ olun, sağlıkla kalın, Allah'a emanet olun. Benim değerli izleyicilerim, sizi çok seviyorum.